Bu da süresiz kalıncıları daha doldurur. Cihazdan bir tane kesegen seçilir. Sistemden bir kesegen seçilir. Ve burada quiz daxil edirik. Nəzərdən keçirməyə başlayırıq. Burada artıq bölmələr biz hazırlayırıq. Birinci bölmədə burada artıq yazılar var, onları çıxardırıq. Burada əlavə bölmə var. Burada bölməni silirik. Bölmədə təkcə bölməni silirik. Burada testimizdir. Testimizdə bal əlavə edirik. Suallara baxıraq, doğru cavab yazırıq. Və burada sualların seçimləri qarışdır. Sıxırıq və keçirik növbət testə. Əlavə nəsə cəlş eləmək istəyirəm, yenə qayıt üstəmədən vururuq, cəlşimizi eləyirik. Bədər.